Azərbaycanın Rusiyadakı ticarət nümayəndəliyinin təşəbbüsü ilə Moskvada Azərbaycan-Rusiya İqtisadi Diplomatiya və Tərəfdaşlıq Strategiyası adlı biznes forum keçirilib. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. Bu iclasda bu ilin yekunları və gələcək planlar müzakirə ediləcək. Həmçinin iki tərəfli əlaqələrin qurulmasında fərqlənmiş şirkətlərə xüsusi diplomlar təqdim ediləcək. Biznes forumda maliyyə sektoru, nəqliyyat və logistika, tibbi və əczaçılıq, eləcə də elektron ticaret sahəsindəki qarşılıqlı əlaqələr müzakirə olundu. Rusiya Ticaret və Sənaye Palatasının vitse-prezidenti Maksim Fatiyev qeyd etdi ki, uzun müddətdir Rusiya ilə Azərbaycan arasındakı iqtisadi ticaret, humanitar əlaqələr tərəfdaşlıq və qarşılıqlı faydalı səciyyə daşımaqla uğurla inkişaf edir. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu isə bildirdi ki, bu geniş qarşılıqlı fəaliyyətin əsas təşəbbüskarları, mövcud olan əlaqələri daim diqqət mərkəzində saxlayan prezidentlərimiz İlham Əliyev və Vladimir Putindir. 30 il davam etmiş Dağlı Qarabağ münaqişəsinin başa çatması mənim və xalqımın həyatında, bütün regionun həyatında böyük bir hadisədir. Bu fikirləri isə Azərbaycanın Rusiyadakı ticarət nümayəndəsi Ruslan Əliyev söylədi. O əlavə etdi ki, hazırda Made in Azerbaijan brendinin Azərbaycan ticarət evi vasitəsilə Rusiya bazarında tanıdılması uğurla davam edir. Digər çıxışçılar da biznes forumun iqtisadi əlaqələrimizin inkişafı üçün yaxşı platformaya çevrildiyini vurguladılar. Məlumdur ki, Azərbaycanla Rusiya arasında bugün strateji əməkdaşlıq mövcuddur. Bizim ölkələrimizin mehriban qonşuluq, dostluq və etibarlılıq münasibətləri var. Bundan başqa, iki ölkə arasında siyasi əməkdaşlıqla bərabər intensiv iqtisadi dialoq var. Bu baxımdan tədbirdə çox maraqlı çıxışlarımız oldu və iqtisadi əməkdaşlığı əhatə edən bir sıra vacib məsələlər ətrafında fikir mübadiləsi apardıq. Mən bugün gördüklərimdən çox məmnun oldum. İnsanların bir yerə toplaşıb müzakirə aparmaları çox gözəl və xoşdur. Bugün Azərbaycan haqqında çoxlu yeniliklər gördüm və eşitdim. Əminəm ki, bu tədbirlər hər iki ölkənin əməkdaşlığı və gələcək münasibətləri üçün ciddi nəticələr verəcək. Biznes forumda pandemiya dövründə iqtisadiyyatda müəyyən dəyişikliklər baş verdiyinə də toxunuldu. Bildirildi ki, bu ilin 9 ay ərzində ölkələrimiz arasındakı ticarət dövriyyəsi 5% azalıb. Lakin yaxın gələcəkdə qarşılıqlı ticarətin həcminin bərpa olunması üçün bütün imkanlar mövcuddur. Tədbirdə də qeyd olunduğu kimi Made in Azerbaijan brendli məhsulların Rusiya bazarında tanıdılması istiqamətində görülən işlərin davamı olaraq gələcəkdə də bu kimi tədbirlərin keçirilməsi nəzərdə tutulub və yeri gəlmişkən artıq layihə çərçivəsində Rusiyanın müxtəlif bölgələrində Azərbaycan məhsullarından ibarət ticarət məkanları da fəaliyyət göstərir. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva.